Salam dostlar, mən İsmailov Elçin Valihoğlu, Tovuz rayon sakini. Hal-hazırda Rusiyadan yayımlanan Düzə-Düz televiziyasının aparıcısı. Hər gün Bakı vaxtı ilə saat 7-də mən canlı efirdə oluram. Haradasa bir aydır bizim televiziya açılıb. Ancaq bu günləri efirə çıxa bilmədik, çünki bunu əngəllədilər, mane oldular. Bunun səbəbi də bu yaxınlarda mən paylaşdığım məmur özbaşınalığıyla bağlı, daha konkret desək, o biabırçılıq, o rüsvayçılıq, o faciə olan çolpa qonaqlığından bağlı idi. Yəni, bizim bütün proqramlar yerində qalır, ancaq həmən verilişdən, həmən proqramdan şikayət olunub o çolpa qonaqlığından. Təbii ki, mən orada məmur adları hələ çəkməmişdim, ancaq belə getsə, deyəsə, məni məcbur edirlər orada mən yüksək vəzifəli məmurların adını çəkim. Orada insanları, Azərbaycan qız gəlinlərini, xanımlarını, iş axtaranları, yəni orada necə məmurlar bir-birinə qonaqlıq verirlər bağ evlərində. Bu birinci dəfə deyil, mən bunu TV8-də, Kanal 13-də, bunu Azərfilidim-də dəfələrlə demişəm. Hər dəfə də mən deyəndə mənə qarşı təpkilər olur, təzyiqlər olur. Yəni bu yaxından bu mövzuya qayıtmağımın da bir səbəbi o oldu ki, mənə məlumat gəldi Tovuz rayonundan ki, mənə ikinci məhkəməni açıblar. Orada deyirlər ki, mən kiminsə şərəf ləyaqətini aşağılamışam. Hansı ki, o çolpa qonaqlığının təşkilatçısı, o bağ evində o mərasim, o işlət məclisini düzəldən adam, haç ki, özünə saxta polkovnik deyir, Ələkbərov Füzuli Valihoğlu. Mən bunu belə şəklində göstərirəm. Burada mən onun nömrələrini də qeyd etmişəm. Mən həmən bu adamın törətdiyi bu insanlara qarşı olan haqsızlıqlar, təkcə o qız gəlinləri eş işlətə, pis yola, fahişəliyə sürüşlədiyi deyil. Orada işləyən adamların, çünki onun bir neçə restoranları var, bir neçə obyektləri var, tikinti obyektləri var. Orada çalışan insanların zəhmət haqqısını vermir və bu adam özünü işə düzəltmək adından tanıdıb Bakıda. Və onun yanına gələn adamları da 15 min, 20 min, 50 min, burada 300 minə qədər pul verib sonra pulunu ala bilməyən adamlar da var. Çünki bunun arxasında yuxarı vəzifəli adamlar durur. Bunu özü də deyir, bunu onunla bağlı məndə səs yazıları da var. Mən yetərincə bu haqda məlumat vermişim. Sadəcə bu adam şikayət eləyib məndən ki, bəs Elçin mənim şərəf ləyaqətimi aşağılayıb. Mən də başa düşmürəm, bir adamda ki, şərəf yoxdur, ləyaqət yoxdursa, bu hansı şərəfdən, ləyaqətdən danışır? Texnologiyanın indi inkişaf elədiyi bir dövrdə mən çox ümid edirəm ki, bu termometr kimi bir cihaz düzələcək. Bunu insana toxunanda, toxunduranda biləcəyik onun şərəfi, ləyaqəti var, yoxsa yox. O dərəcəni bizə göstərəcək. Bu adam sürücüyə də, satıcıya da, insanlara da hamıya zülm eləyir, pulunu əlindən alır, haqsızlıq eləyir. Və ən əsası, Azərbaycanın qız gəlinlərini, evlatlarımızı yoldan çıxardır, tələbələri bağ evində generallara, rəislərə, prokurorlara çolpa tutmuşam, gəl bağ evinə deyir və bununla da öz işini irəli aparır. Belə adamda şərəf ləyaqət hardandır ki, bu iddia qaldırıb Tovuz rayonunda mənə qarşı. Və mən bunu bu yaxında öz efirimdə paylaşdım, bir xəbərdarlıq etdim ki, orada olan güc sahibləri, səlahiyyət sahibləri onlara çatdırdım. Bəs biz eşidirik ki, ölkə başçısı da deyir mənə siqnal verin, vətəndaşları incitməyin, məmur özbaşınalığından mənə xəbər verin. Mən də xəbər verirəm. 2 ildir xəbər verirəm. Bunu bilməyən adam yoxdur Respublikada. Deyəsən, bunu ancaq yəqin ki, bir milli məclisdə, nazirlikdə, prezident aparatında xəbəri olmayanlar var. Buna da şübhəm var. Çünki mən bunu Azərfilidimdə, Qurban bəyin verilişində danışanda, bu adam sonra dolayısı ilə mənə xəbər göndərdi ki, mənim 50 min dollarımı aldılar, mənə neynədin ki? Amma mən səni cibbən narkotik tullatdıracam, səni öldürdürəcəm, neynəyəcəm? Əşi, neynəyirsiniz, eləyin. Mən buradan bir daha müraciət eləyirəm. Həm prezidentə, həm köməkçilərinə, həm o güc sahiblərinə, strukturda yerləşən insanlara bu adamdan səlahiyyətləri alın. Bu adam adını yaza bilməyən, adını yaza bilməyən savadsız bir dələduzdur. Sadəcə bu generallara, adları var məndə, rəislərə, mən istəmirəm burada, yəni mənim qərəzim yox, o insanlarla düşmənçiliyim yox. Bu insanı uzaqlaşdırın, bunun arxasından çəkilin, bu insanlara zülm eləməsin. Mən demirəm ki, onu güllələyin, onu tutun, heç tutmaq da lazım deyil, onun da ailəsi var. Uzaqlaşdırın, arxasından çəkilin.
Bu dəqiqə hal-hazırda Ulu Borçalandı Qara Qarayevdə yerləşən restoranda çalışır. Buna qədər də planetdə olub, Qızıl Qayada olub. Dəfələrlə mən bunların hamısını şahidiyəm. Bu belə adamların arxasından çəkilin. Şərait yaratmayın ki, bunlar insanları birini səhiyyə ilə bağlı, birini işə düzəltməklə, birini hərbi ilə, qayı sistemində gəh nömrə düzəldir, gəh nömrə satır, gəh adam işə qoyur. Nə işləsiz bu adam bacarır. Uzaqlaşdırın bunu Bakı şəhərindən, bu millətə zülm eləməsin. Belə adam ictimaiyyət adamı deyil, bunun cəmiyyətə ziyanı çoxdur. Mən bir daha şəkilini göstərirəm. Ələkbərov, Füzuli Valehoğlu. Nömrələrini qoymuşam. Zəhmət çəkin, orada maraqlanın. Görün bu kimlərlə nömrələrini yoxlasız biləcəksiniz orada döhbət nədən gedir. Bu adamın ziyan vurmadığı adam yoxdur. Arxalanıb generallara, ağılına gələn işi tutur. Mənim müraciətim, yəqin ki, mən bunu bütün kanallara da verəcəm. Dost kanallara. Yəni, bunu yayımlasınlar və bir də yəni, bu ağıl sahibləri bilsinlər ki, 2-3 günlük hansısa proqramı bağlamaq məsələnin həlli demək deyil. Məsələnin bu həlli deyil. Təşəkkür edirəm hamınıza.